Я узнал об этом вчера утром. И, естественно, оставаться равнодушным этому событию не смог. Пришел сюда прежде всего для того, чтобы здесь, в постпредстве, который является небольшим куском азербайджанской земли в Москве, выразить свое соболезнование всему азербайджанскому народу в связи со случившейся трагедией, большими жертвами. Ən böyük Azərbaycanlı ikinci dəfə zühur edərkən, canından artıq sevdiyi məmləkətinin başı üstünü qara buludlar çoxdan almışdı. Siyasi hərc-mərclik, sosial-iqtisadi tənəzzül, cəbhədə ağır məğlubiyyətlər və ardıcıl gələn işğal xəbərləri, satqınlıq, 20 yanvar faciəsi, Xocalı soyqırımı, Moskvaya satılmış xəyanətkar rəhbərlər və heç bir idarəçilik bacarığı olmayan bir rejim məmləkəti dağıdıb, məhv olmaq təhlükəsi ilə üz-üzə qoymuşdu. Azərbaycan, Cənubi Qafqazın xəritəsindən silinmək üzrə idi. Heydər Əliyevin Azərbaycana başçılıq etdiyi birinci dövrdən ikinci dövr arasındakı illər, 1990-1993-cü illər Azərbaycan tarixində və xalqın yaddaşında olum ya ölüm dövrü kimi qaldı. Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan. Dahi siyasetçi 1990-cı ilin yayında xalqının ağır günündə vətənə qayıdır. Naxçıvandan bütün Azərbaycanın qurtuluş mücadiləsinə qalxır. Muxtar Respublikanın adından Sovet Sosialist sözləri çıxarıldı. Muxtar Respublika ərazisində Kommunist Partiyası yerli orqanlarının fəaliyyəti dayandırıldı. Naxçıvan əhalisi SSR-nin saxlanılması barədə referendumda iştirakdan imtina etdi. 1990-cı ilin 19-20 yanvar faciəsinə siyasi qiymət verildi. Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağı Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul olundu. 31 dekabr günü dünya Azərbaycanlılarının həmrəyliyi günü elan olundu. Naxçıvan, amansız hərbi-iqtisadi blokada şəraitində düşməndən qorunub saxlandı. Nəhayət, milli dövlətçilik ənənələrimiz dirçəldildi. Bu, Heydər Əliyev ömrünün tək Naxçıvan səhifələrinin qısa yekunudur. Azadlıq, müstəqillik, xalqlar və dövlətlər üçün ən müqəddəs məfhum, ən şirin nemət. Bu müqəddəs amal uğrunda mübarizə aparıb, minlərlə şəhid vermişdi Azərbaycan xalqı. Müzik
Əlahəzrət fakt isə bu idi. İndi müstəqilliyi qoruyub saxlamaq, onu əldə etməkdən daha mürəkkəb və daha ağır məsələ olmuşdu. Otlar yurdu tarixinin ən qanlı vurulğanı içərisində alov dillərinə sarılıb yanırdı. Müdrik xalq o zaman qəti və sərrast hərəkət etdi. Dünyanın ən böyük siyasət adamını hakimiyyətə gətirdi. O, fəlakətin astanasında olan Azərbaycanın yeganə ümidi, qurtuluş çırağı, xilaskarı idi. O, fitri istedad və son dərəcə geniş dünya görüşünə malik olan cəsarət simvolu idi. O, fenomenal şəxsiyyət Heydər Əliyev idi. Ümummilli lider Heydər Əliyevin hakimiyyətə qayıdışı Azərbaycanın qurtuluşunda həlledici dönüş oldu. Müdrik dövlət xadimi bir neçə siyasi gedişdən sonra vətəndaş müharibəsi təhlükəsini aradan qaldırdı. Xarici və daxili düşmənlərin Azərbaycanı parçalayıb yox etmək, müstəqil dövlətimizi aradan qaldırmaq planı puça çıxdı. Dahi lider Heydər Əliyev canından çox sevdiyi xalqını və dövlətini, geosiyasi ziddiyyətlərin mövcud olduğu dövrdə Azərbaycan dövlətçiliyini xilas etdi. Bu, müstəqilliyimizin qorunub saxlanması demək idi. Bu, qurtuluş demək idi. En zor zamanlarında bile Heydər Əliyev vatandan haber, Bakü'dan haber derdi. Ben onunla o sıralarda onu meşgul etmem, onunla sohbet etmemin en önemli konularından başında Azerbaycan gelirdi. Ben ondan çok Azerbaycan'ın sadece Bakü'yü değil, Bakü'nün nasıl geliştiğini değil, aynı zamanda Bakü şeyini de, Bakü dışındaki Azerbaycan hakkında çok bilgi edindim. Azerbaycan mutfağından Azerbaycan tarihine. Onun için altını çizmek isterim ki çok hasta olduğu zamanlarda bile çok sağlam olduğu zamanlardan farklı değildi bu özellikler. Az sonra Azərbaycan qanlı burulğandan çıxdı. Sabitlik və əminamanlıq yarandı. Torpağımızın, xalqımızın, dilimizin üzərindəki əzəli və əbədi Azərbaycan mühürü özümüzə qaytarıldı. Etnik mənsubiyyətindən asılı olmayaraq Azərbaycançılıq ideologiyası ətrafında sıx birləşən xalq özünün intibah dövrünə qədəm qoydu. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Ən böyük Azərbaycanlının siyasi iradəsi nəticəsində Azərbaycan tarixən sahib olduğu tolerantlıq və multikulturalizm ənənələrini hüquqi və siyasi müstəvidə yenidən bərpa etdi. Əsrlər boyu formalaşan çox mədəniyyətlilik ənənəsini inkişaf etdirərək onu keyfiyyətcə yeni mərhələyə qaldırdı. Ulu Öndər Azərbaycan multikulturalizminin siyasi banisidir. Ulu Öndər Heydər Əliyevin hələ 1994-cü ildə İstanbulda keçirilən Sülh və Səbr adlı beynəlxalq dini konfransdakı çıxışından iqtibas. Azərbaycanın vətəndaşları dini, irqi, siyasi, dil mənsubiyyətindən asılı olmayaraq, hamısı eyni hüquqa malikdir və onların hüquqları Azərbaycan tərəfindən qorunur və mühafizə olunur. Siz əmin ola bilərsiniz ki, biz bu məqsədlərimizə, bu prinsiplərimizə daim sadiq olacağıq.
və gələcəkdə də Azərbaycan vətəndaşlarının dini mənsubiyyəti, yaxud dil mənsubiyyəti, siyasi mənsubiyyətindən asılı olmayaraq bir-biri ilə münaqişəyə girməsinə yol verməyəcəyik. Bismillah, Allahu Akbar. Ve lillahil hamd. Rabbena atina. Rabbena atina. Her bir Müslüman için bura en müqəddəs ziyarətgahdır. Her bir Müslümanın ömür vaxtı arzusu, niyyəti olur ki, buranı ziyaret etsin. Bizim için nəsib oldu, buna biz nail olduq. Biz xoşbaxtıq. Öz müqəddəs dinimizə bundan sonra da sadiq olacağıq. Və güman edirəm ki, bizim başqa arzularımızda müstəqil Azərbaycanın bu bəladan xilas olması, Azərbaycanın işğal olunmuş torpaqlarının azad olması, müharibə son qoyulması arzumuz da yerinə yetəcəkdir. Əgər Allah bizim bu arzumuzu yerinə yetirməyə imkan veribsə, demək o arzularımızın da yerinə yetirməsinə kömək edəcəkdir. İndi bu fikir də reallığa çevrilib. Azərbaycan ərazi bütövlüyünü bərpa edib, indi dini abidələrin bərpası bütün ölkə ərazisini əhatə eləyir. Bu, ölkədə etiqad azadlığının qarantıdır. Bu, multikultural dəyərlərin dünəni, bugünü və gələcəkdəki inkişasıdır. Azərbaycan Respublikasına, Azərbaycan xalqına ləyaqətlə xidmət edəcəm. Ulu Öndər Heydər Əliyevin taleyi Azərbaycanın tarixidir. Xalqın tarixi tələbi ilə ikinci dəfə hakimiyyətə gələn Heydər Əliyevin müdrik siyasətini arxalanan bütün Azərbaycan yumruq kimi onun ziyası ətrafında birləşdi. Öz xalqına, onun sevgisini arxalanan dahi şəxsiyyətsə, ölkəsinin imzasını imzalar içində görmək üçün ilk növbədə güclü iqtisadi baza yaratdı. Beləliklə, Azərbaycanın gələcək iqtisadi müstəqilliyinin əsası qoyuldu. Tarix 20 sentyabr 1994-cü il. Məkan Bakı, Gülüstan Sarayı. Azərbaycan üçün həyata əhəmiyyət olan əsrin müqaviləsi imzalanır. Artıq yolun
Demek çok hissesi getdi. Biz bu yolun son noktasına çatdıq. Kontrakt imzalandı ve bu münasibetle ben sizi bütün Azerbaycan Respublikasının vatandaşlarını tebrik ederim. I congratulate all of you and all Azerbaijan people. 1999-cu il dekabrın 29-unda Azerbaycan Respublikası Dövlət Neft Fondunun yaradılması haqqında fərman imzalayan Heydər Əliyev neft gəlirlərinin şəffaf xərclənməsi və gələcək nəsillərə saxlanılması istiqamətində tarixi qərar verir. Heydər Əliyevin rəhbərliyi ilə işlənib hazırlanan yeni neft strategiyasının uğurla həyata keçirilməsi Azərbaycanın iqtisadi qüdrətini və beynəlxalq nüfuzunu kəskin dərəcədə artırdı. Böyük tarixi əhəmiyyət kəsb edən transmilli infrastruktur layihələri Bakı-Tiblisi-Ceyhan neft, Bakı-Tiblisi-Ərzurum qaz kəmərləri, Bakı-Tiblisi-Qars dəmir yolu iqtisadi qüdrəti artan Azərbaycanın geosiyasi mövqeyini də xeyli möhkəmləndirdi. O, Azərbaycanın müstəqilliyini əbədi və dönməz etdi. Biz azadıq, biz müstəqilik, biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızdan indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar, amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Onun yazdığı tarix, qurtuluş, inkişaf, milli tərəqqi, dövlətçilik salnaməsinə çevrilib. Heydər Əliyev xalqın adamıydı. Onun Azərbaycana xidmətinin təməlində doğma xalqına bəslədiyi sonsuz sevgi dayanırdı. Qəbul etdiyi qərarlar da məhz bu müqəddəs amala xidmət edirdi. O, prezident kimi yalnız xalqına xidmət etdi, xalqına arxalandı, onun dəstəyinə güvəndi. O, parlaq dühası, millətinə, xalqına tükənməz sevgisi ilə ölkəsinin taleyini dəyişdi. Bu sevgi Heydər Əliyevi xalqının ümummilli liderinə çevirdi. Çünki xalq onun tarixini yazan və yaradan şəxsiyyətləri hər zaman yaşadır. Yaşatmaq böyük millətlərin, xalqların öz böyük şəxsiyyətlərinə olan yaddaş vəfasıdır. Xalq yalnız sevdiklərini yadda saxlayır. Özünü deyil, özündən çox mənsub olduğu xalqın taleyini düşünənləri isə xalq heç vaxt unutmur. Ümummilli liderin müstəqil Azərbaycanın ilk konstitusiyasının qəbul olunması, hüquqi dövlət quruculuğu, nizami ordu yaradılması uğrunda atdığı addımlar və apardığı islahatlar dövlətçiliyimizin sarsılmaz təməlini formalaşdırdı. Hələ Sovet dövründə milli hərbçi kadrların yetişdirilməsinə böyük diqqət ayıran Heydər Əliyevin müstəqillik illərində qüdrətli ordu yaradılması istiqamətində atdığı addımlar vətən müharibəsində şanlı qələbəmizi şərtləndirən əsas amillərdən oldu. O, yalnızca coğrafi cəhətdən kiçik olan ölkəsini böyüdüb, böyük dünyaya tanıtmaqla kifayətlənmədi. O, həm də coğrafi anlamda kiçik olan bu ölkənin vətəndaşlarını böyütdü. Bütün ömrünü və fəaliyyətini xalqa, dövlətə və vətənə xidmətə həsr edən Heydər Əliyev Azərbaycana rəhbərliyi illərində tarix yazdı. Bu tarix, qurtuluş, inkişaf və milli tərəqqi salnaməsinə çevrildi. O, ölkəmizin gələcəyə aparan yollarını müəyyən etdi. O, yeni Azərbaycanı yaratdı. Bugünkü müstəqil, qüdrətli, güclü Azərbaycan məhz Heydər Əliyevin əsəridir. Məni 93-cü ildə bura Bakıya dəvət edərkən mən dedim, mən bilirdim ki, burada nə qədər çətin və ağır vəziyyət var.
Mənim əlimdə nə silahlı dəstə vardı, nə mənim ordum vardı, nə mənim bir qrupam vardı, heç bir şey yox. Sual olunur, nə arxalandı Heydər Əliyev? Durdu, gəldi, bodun içinə girdi. Xalqa, düz deyirsiniz. Sizə, xalqa. Əgər mən sizə inanmasaydım, mən sizə itibar etməsəydim, mən sizə arxalanmasaydım, mən bu məsuliyyəti özlərimə götürə bilməzdim. Mən bu gün də sizə arxalanıram, sizin dəstəyinizə arxalanıram və əminəm ki, sizlə birlikdə biz Azərbaycanı bundan sonra daha da yüksəklərə qaldıracaq. Lakin tarix sübut edir ki, bir çox hallarda böyük şəxsiyyətlərin qrup yaratdıqları, ən əsası isə onun ideyaları özündən sonra gələn layiqli siyasi varisin yoxluğu səbəbindən yarımçıq qalır. Qədir bilən Azərbaycan xalqının məhz bu aspektdən də bəxti gətirib. Heydər Əliyevin yaratdığı Azərbaycan, Prezident İlham Əliyevin qətiyyəti ilə əbədi yaşarlıq qazandı. Mən bugün eyni zamanda Ulu Öndər Heydər Əliyevin qəbrini ziyaret ettim. Onun ruhu karşısında baş eğdi. Yüreğimde dedim ki, hoşbəxt adamım ki, ata vəsiyyətini yerine getirdi. Şuşanı azad etti. Bu büyük qələbədir. Ve şəhərlərimizin, Ulu Öndərin ruhu şaddır bugün.